Bizim dini değerlerimizin rolü çoxdur. Mən biraz bundan əvvəl də buna toxundum və qeyd etdim. Çünki dinimizdə də bunun çox ciddi əsasları var. Sənən Peyğəmbərimizin əleyhissalam çox məşhur hadisi var. Məsələn, la yu'minu ahadukum hatta yuhibbe li ahihi ma yuhibbuhu li nafsihi. Sizlərdən biri iman gətirməz özünə istəmədiyini qardaşına istəməyərək. Yəni mən biraz bundan əvvəl də dedim. Biz o zaman güclü oluruq, biz o zaman möhkəm oluruq, biz o zaman irəliyə doğru gedə bilirik ki, qarşıdakı insanları öz yerimizə qoya bilək. Yəni mən toxamsa, ac insanları da düşünməliyəm. Mən insanlara zülm etməkdən çəkinməliyəm. Mən bilməliyəm ki, bu həyat imtahandır və ya mən bilməliyəm ki, mənə əgər mal, pul, dövlət verilibsə, bu həm də paylaşmaq üçün verilibdir. Yalnız özüm üçün verilmibdir. Və o mənada biz özümüzü cəmiyyətin bütün təbəqələrinin yerinə qoya bilsək, özümüzdə o məsuliyyəti aşılaya bilsək, o məsuliyyəti gücləndirə bilsək, əlbəttə ki, o zaman bizim cəmiyyət də güclü olacaq. Yəni o mənada ki, ədalət olacaq, o mənada insanlar hansısa ayrı seçkilikdən şikayət etməyəcəklər. Onlar bərabər münasibətin şahidi olacaqlar və onda cəmiyyət daha güclü olacaq. Amma cəmiyyət onu görəndə ki, toxlar, acılar barədə düşünmürlər. Görəndə ki, bu proses fərqli istiqamətə gedir, əlbəttə ki, cəmiyyətin münasibəti və yanaşması da fərqli olacaq. O mənada biz o ədaləti, bərabərliyi, eyni münasibəti qorumalıyıq ki, cəmiyyətdə harmoniyanı, həmrəyliyi qoruyaq. Bu çox önəmlidir.